Gecədir, hamı yatıb deyirlər, amma darıxanlar yatmaz. Onlar sadəcə gözlərini yumub daha çox düşünər. Darıxmaq kimsənin görmədiyi bir ağırlıqdır, gülürsən. Amma içində bir cümlə var, heç vaxt tamamlanmayan. Mən güclüyəm deyirlər, bəli, çünki başqa seçim qoymayıblar. Çünki ağlamaq da bəzən lüksdür, çünki hər kəsin yükünü sən daşıyırsan. Səssiz qalmağı öyrəndim, çox danışanda heç kim dinləmir axı. Ona görə sözlərimi yığıb gecələrə etibar etdim. Bilirsən nə pisdir, darıxdığını izah edə bilməmək. Səbəbi yoxdur, sadəcə çatışmayan bir his var. Bir səs, bir toxunuş, bir buradayam cümləsi. Amma yenə də buradayam, hər səhər qalxıram, hər gün biraz daha dözürəm. Bu da bir növ cəsarətdir, sadəcə alqışsız. Əgər bu səsi dinləyirsənsə, bilsən, heç deyilsən. Bu hiss sənin düşmənin deyil, sənin dərinliyindir. Və bir gün bu darıxmaq ağrı olmaqdan çıxacaq. Səs olacaq, mahnı olacaq, səni anlayanların dilində yaşayacaq. Bu spoken word bitir, amma hiss yox. Çünki darıxan